Salam əziz dostlar, əziz qardaşlar. Bir şeirdə xidmətinizə ərz edirəm. Bu şeir məni sosial şəbəkələrdə böyümüz aşağıya səhv olan. Ondan sonra istəyirəm ki, bu şeiri sizə xidmətinizə ərz edeyim. Gənc şair, gənc qirayətçi şeirləri ilə bütün dostlarından qəlbində böyük yerə malik olan Əbül Həsən Şirvani şeirlərdir. Bu şeirdə əsasən Quran ayələrinin istisna olunur. Yəni sünnişiyə aid şeirdir. Quranın kəlində bir ayə var. İlhamlıqla Allahın dininə, Qurana möhkəm sarılın, gecələrə bölünmüyün ki, Allahın sözü Quran kəlindən. Bir ayədə Allah Allah buyurur ki, müminlər qardaşdırlar. Bir ayədə buyurur ki, ya Rəsulüm, o firqə-firqə bölünmə sən heç bir ələqən yoxdur, olan inşallah qalır. Yəni, bu İslam arasında nə sünnin, nə şiirə, müminlər Allah Allah buyurur ki, qardaşdırlar. İstəyirəm indi o şiirə xidmətinizə ərz edin, o şiirin sünni şahidi, xidmətinizə ərz edin, qulaq olsun. Çox mənalı güzel, güzel söz, diqqətlə qulaq olsun, xahiş edin. Qardaşım, gəl mənim üçün diş başa. Qardaşım, gəl mənim üçün diş başa. Biz ol parçalanma təriqətlərə. İnsan oğlu, doğru yaşa, düz yaşa. Hər vaxt üstünlük ver həqiqətlərə. Hər vaxt üstünlük ver sən həqiqətlərə. Allah təkdir, İslam təkdir, Quran tək. Allah təkdir, İslam təkdir, Quran tək. Biz gələ yaşayaq, İslamı gələk. Hamımız Quranla iman gətirmişik. Hamımız Qurana iman gətirmişik. Hamımız Quranla qidalanmışıq. Bəs görənlər üçün parçalanmışıq. Ədləsəndir, bəs görənlər üçün parçalanmışıq. Gəlmək üçün, qardaşım biz qərara. Gəlmək üçün, qardaşım biz qərara. Sünnişiyə səhvətin qoy kənara. Qardaşım, gəlmək üçün biz qərara. Sünnişiyə səhvətin qoy kənara. Bir dəfəlik bu fikri at başından, bir dəfəlik bu fikri at başından. Biz göndərmə öz doğma qardaşından, biz göndərmə öz doğma qardaşından. Bir xalqın, bir millətin Adəmin övladıyıq. Bir xalqın, bir millətin Adəmin övladıyıq. Qardaşına sən dayaq olmalısan, qardaşına sən dayaq olmalısan. İslam sülh dinidir, sülhə əl uzat. Hər kəsə şuna baxın, İslam sülh dinidir. Sülhə əl uzat. Allah deyir Quranda, möminlər qardaşdırlar, möminlər qardaşdırlar. Qurana iman gətir, qəlbin olacaq rahat. Qurana iman gətir, qəlbin olacaq rahat. Deyir ki, Əbül Həsən deyir ki, hər bir yerdə bir verilsin azanlar, hər bir yerdə bir verilsin azanlar, məhv olsun möminləri bir-birinə qırdıranlar, məhv olsun möminləri bir-birinə qırdıranlar, hər səsdə ki, Allaha ibad etsin. Birlikdə Qurana itaat etsin. Birlikdə Qurana itaat etsin. Əbül Həsən Şirvani. Əbül Həsən Şirvani nə desə indi hədərdir. Əbül Həsən Şirvani nə desə indi hədərdir. Yalancı alimlər gör nə qədərdir. Nə qədər çoxalsa həmin alacaqlar hər gün bir təriqət yaradacaqlar. Əbül Həsən nə desə indi hədərdir. Yalancı alimlər gör nə qədərdir. Nə qədər çoxalsa həmin alimlər hər gün bir təriqət yaradacaqlar. Allahın dininə Qurana möhkəm sarılın, təqələrə bölünmüsə olun.